Azərbaycanda aprelin 10-da 41.827 nəfər vaksinasiya olunub. Gün ərzində birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 32.886, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 8.941 nəfər təşkil edib. Azərbaycan vaksinasiya prosesində bu prosesə ilk başlamış Cənubi Qafqazın birinci ölkəsi olaraq, o cümlədən də digər dünya dövlətləri arasında vaksinasiya prosesinin həm başlama müddətinə görə, həm də davam etmə sürətinə görə ön sıralarda yer tutur. Lakin biz bir mühüm həqiqəti həm özümüz üçün qeyd etməliyik, həm də bu bizim üçün çox önəmli bir məsələdir ki, diqqət edəcəyimiz xüsusiyyət ondan ibarətdir ki, vaksinasiya prosesinin ardıcıllığı, davamlılığı və s. etibarilə nə qədər yüksək rəqəmlər əldə olunsa da, bu o zaman öz effektliyini qoruyur ki, vaksinasiyanın sürəti böyük sürətlə və qısa zaman kəsiyində həyata keçirilir. Bu zaman həm yoluxmuş insanların sayı həndəsi silsilə ilə azalır və o cümlədən də insanların özləri yoluxaraq və yaxud bu prosesi simptomsuz keçirərək digər insanlara yoluxdurma ehtimalı da azalır. Bununla birlikdə biz həm öz yoluxmamızın qarşısını almış oluruq, əgər sürətli vaksinasiyanı həyata keçirirsək, o cümlədən də digər insanların yoluxmasının qarşısını almış oluruq. Bu baxımdan qeyd edirik ki, vaksinasiyanın həcmi miqdarından daha çox o miqdarı qısa zaman kəsimində əldə etməyimiz çox önəmlidir. Mütəxəssislər hesab edir ki, vaksinasiya olunmuş şəxslərə imtiyazların verilməsi perspektivi mövcuddur və hər iki dozada vaksinasiya olunmuş vətəndaşlar bir sıra imtiyazlar əldə edə bilərlər. Vaksinasiya prosesində iştirak etmiş insanlar, yəni həm öz sağlamlıqlarının qorunması baxımından mühüm ayrıcalıqlar əldə edirlər. Çünki artıq onlar ətraf mühitdə, ictimai məkanda daha sərbəst hərəkət edə bilirlər. Ancaq bununla yanaşı, digər ölkələrin praktikasında olduğu kimi, Azərbaycanda da bu sahədə müxtəlif imtiyazların tətbiq olunması mən fikirləşirəm ki, vacibdir, önəmlidir və mühümdür. Çünki burada müəyyən təlimatlara, dövlətin verdiyi imkanlardan zamanında istifadə etmiş insanlar bu imtiyazlardan da geniş şəkildə istifadə etməlidirlər. Bu imtiyazlara aid olaraq, məsələn, SMS icazənin tətbiqi zamanı olarsa, çünki bilirik ki, yoluxmaların sürətli gedişi müxtəlif məhdudiyyətlərin tətbiq olunması ehtimalını hər zaman özündə aktiv olaraq yəni saxlayır. SMS icazənin tətbiqi zamanı həmin insanlara SMS icazədən rahatlıqla yan keçməsi və güzəştin əldə olunması, SMS icazənin onlara şamil olunmaması kimi mühüm bir ayrıcalığı qeyd etmək olar. İkinci, ictimai məkanlarda davamlı şəkildə pandemiyanın reallığı ilə biz artıq yaşamaq məcburiyyətindəyik. İctimai tədbirlər isə hər zaman belə bu formada tətbiq olunmayacaq kimi qalmayacaqdır. İctimai tədbirlərin həyata keçirilməsi zamanı vaksinasiyada iştirak etmiş iki dozanda almış insan rahatlıqla bu tədbirlərdə iştirak edəcək. İctimai məkanlarda verilmiş xidmətlərdən daha rahat istifadə edə biləcəkdir. Bilirik ki, dünyanın bir çox ölkəsində vaksin pasportu anlayışı vardır və bu vaksin pasportunun tətbiqi ilə həmin vaksin pasportu olan insan həm əyləncə yerlərində, həm istirahət mərkəzlərində, həm digər bölgələrə ölkə daxili səyahətlərdə rahatlıqla hərəkət edə bilirlər. Hətta baxmayaraq ki, hansısa bölgədə məhdudiyyətlər və yaxud müəyyən bir karantin tədbirləri var olsa da belə, vaksin pasportu ilə rahatlıqla hərəkət etmə ayrıcalığına sahib olurlar. Digər ölkələrə səyahətdə biz bilirik ki, testin olunması vacibdir, testdən keçirilmə mühümdür, avia biletlərinin alınmasında, müxtəlif uçuşların həyata keçirilməsində. Artıq vaksinə olunmuş insan, hər iki dozanı almış insan vaksin pasportunu və yaxud vaksin sertifikatını əldə etmiş insan çox rahatlıqla qarşılıqlı anlaşmalar mövcud olduğu ölkələrə rahatlıqla heç bir məhdudiyyət olmadan səyahət edə bilirlər. Həkim deputatın fikrincə, koronavirusa yalnız vətəndaş məsuliyyəti ilə qalib gəlmək olar.